Sağ olun. Sağ olun. Hoş geldiniz. Gözünüz aydın. Cümlemizin gözü aydın. Bütün Qarabağlıların, adamların gözü aydın olsun. Gözünüz aydın olsun deyib müjdələdiyimiz Yusifovlar ailəsinin də artıq aydınlığa çıxacağı günlər gəlib çatıb. Çünki onların da doğma yurdları olan Ağdam artıq ağ günlərinə qovuşur. Ağcabədi rayonunda məskunlaşan Yusifovlar ailəsinin məcburi köçkün adı keçmişdə qaldı. 27 ildir ki biz Ağdamın həsrəti ilə yaşayırıq. Nəvələrim də hamısı oranı görməsə də hamısı sevinir ki Ağdama gedirik, Ağdama gedirik. Bu sevinç hissi dünyalar qədərdir. Heç bilmirsən necə onu deyəsən, təsəvvür eləyəsən. Neçə ildir yolun gözləyir Ağdamı. Bax, həmişə nəvələrimə Ağdamda yaşadığım yerləri, nə bilim, işlədiyimiz yerləri həmişə göstərib, onlara xatırladırım ki, Ağdam belə olub, bu vəziyyətdə olub, necə gözəl şəhər idi. Həmişə uşaqların yadına salırdım, danışırdım. Artıq bizim o həsrətə son qoyulub, Allah qoysa gedib, öz torpaqlarımızda firavan yaşayacaq. Möhtərəm prezidentimizə təşəkkür edirik. Ağdamla bağlı arzularının gerçək olması onları doğma torpaqları ilə bağlı yeni planlar qurmağa həvəsləndirib. Mən Ağdam rayonundan çıxanda 11 yaşım var idi. Orta məktəbi orada bitirmədiyim üçün çox hevslənirəm. Bu günlərim bir baxımdan da sevincimin həddi hüdudu yoxdur ki, mən Ağdam rayonuna qayıdıram. Ağdam rayonuna qayıtdığım üçün çox sevinirəm. Çünki bununla bağlı cənab prezidentə çox təşəkkürümü bildirirəm. Sağ olsun Ali Baş Komandanımız. Çünki mənim evlatlarım bu günlərim qayıdıb Ağdam rayonunda orta təhsillərini başa vuracaq və yaxud oradan ali məktəbə qəbul olacaqlar. Mən ailənin oradan çıxanda ən son üzvü mən idim. Balaca üzvü mən idim. Mən oradan Ağdamı tərk edəndə 3 yaşım olub. Bu günləri həqiqətən mənim sevincimin həddi hüdudu yoxdur. Çünki mən öz doğulduğum at ocağıma, öz doğulduğum rayonuma qayıdıram. Cənab Ali Baş Komandana öz təşəkkürümü bildirirəm. Çox minnətdaram ki, bizə bu sevinci yaşatdı, bizə bu qüruru verdi. Biz öz doğma, öz ata-baba yurdumuza qayıdırıq. İnşallah ki, şəhidlərimizin qanı yerdə qalmadı. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, onların valideynləri qarşısında baş əyirəm ki, onların övladlarının səyi nəticəsində bizim Qarabağ torpağı azad oldu. Biz öz ata-baba yurtlarımıza qayıdırıq. Bundan sonra Ağdam və Ağdamlılar keçmiş qara günləri unudaraq yeni günə, yeni başlanğıca qədəm qoyacaq. Ağdamın, Qarabağın bu yeni tarixi isə bütün azərbaycanlıların qürurla vərəqləyəcəyi səhifələrdir.